Davam edən dırnaqarası peyvənd milliyyətçiliyi inkişaf etmiş və inkişaf etməkdə olan ölkələr arasında peyvəndlərə çıxışla bağlı dərinləşən qeyri-bərabərlik narahatlıq doğuraraq xəstəlikdən əziyyət çəkən ölkələrin vaksinlərlə təminində ciddi problemlər yaradır. Ümumdünya Səhiyyə Təşkilatının 74-cü sessiyasında video formatda çıxış edən dövlət başçısı növbəti dəfə koronavirus pandemiyasına qarşı dünya dövlətlərinin birgə mübarizəsi və bu sahədə sıx əməkdaşlığın vacibliyini vurğulayıb. Azərbaycan prezidenti beynəlxalq tribunada vaksinlərin dünya dövlətləri arasında ədalətli bölgüsünə və bu istiqamətdə qlobal həmrəyliyə ehtiyac olduğuna diqqət çəkib. Azərbaycanın təşəbbüsü ilə Qoşma Hərəkatı adından BMT-nin İnsan Hüquqları Şurasında peyməndlərin ədalətli və bərabər təmin olunması ilə bağlı qətnamə qəbul olunmuş və bu çağırış bugün də Ümumdünya Səhiyyə Təşkilatı və beynəlxalq təşkilatlar tərəfindən əsas şüar kimi istifadə olunaraq bütün dünya ölkələrinə insanların ədalətli bərabər peyvənd təminatı üçün istifadə olunan bir strategiya kimi dünyada tətbiq olunur. Pandemiya ilə mübarizədə nəinki regionda, eləcə də dünyada öncül yerlərdə olan Azərbaycanda xəstəliyin əhaliyə mənfi təsirinin minimuma endirilməsi və vəziyyətin nəzarətdə saxlanılması yönündə praktiki tədbirlər də effektivliyi ilə diqqət çəkir. Həmçinin ölkəmizin əhalinin vaksinasiyaya görə dünyada qabaqçıl ölkələr sırasında yer tutması da Azərbaycanın pandemiya ilə mübarizədə vaxtında atılmış addımı kimi qiymətləndirilir. Cənab prezidentin bütün dünya ölkələrinə nümayiş etdirdiyi, çıxışı zamanı qeyd etdiyi bərabərlik, ədalətlilik və həmrəylik prinsipi Azərbaycanda bugün həyata keçirilən uğurlu COVID-lə mübarizə strategiyasının əsas bir hissəsi olmaqla bütün dünya ölkələrinə Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən də hər zaman göstərilən bir nümunəvi bir strategiyadır. Və əminəm ki, Ümumdünya Səhiyyə Təşkilatı ölkələrinin bu sessiyada çıxışları və bu sessiyadakı müzakirələri bir daha Azərbaycanın artıq bir ildən çox müddətdə beynəlxalq təşəbbüslərə ilk qoşulan ölkə kimi beynəlxalq platformalarda irəli sürdüyü, çağırışlar etdiyi, bəyan etdiyi həmrəylik, ədalətlilik və birgə mübarizə prinsiplərinə bir daha sübut etdi və bir daha dəstəklədi. Millət vəkili Sultan Məmmədovun sözlərinə görə Azərbaycan dünya ölkələri arasında müxtəlif beynəlxalq platformalardan istifadə edərək ədalətli peyvənd təminatı və həmrəy olaraq COVID-lə mübarizəyə çağırış həyata keçirən ölkələrdəndir. Bu kontekstdə heç də təəccübləndirici deyil ki, Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatı ilə əməkdaşlıq çərçivəsində pandemiya ilə mübarizədə 30-a yaxın ölkəyə yardım göstərib.